Salam, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir. Studiyada Elnarə Məmmədlidir. Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin keçirdiyi növbəti əməliyyat zamanı sosial şəbəkələrdə onlayn yolla narkotik vasitələrin satışını həyata keçirən 27 nəfər saxlanılıb, 5-i isə axtarışdadır. Araşdırma zamanı müəyyən edilib ki, adları istintaqa məlum olan və xaricdə yaşayan dəstənin rəhbərləri narkotiklərin onlayn satışını həyata keçirən şəbəkə yaradıblar. Dəstə üzvləri müxtəlif üsullardan istifadə edərək verilən tapşırıqlar əsasında narkotik vasitələri Bakı şəhəri və Respublikanın müxtəlif yerlərində yerləşdiriblər. Sonradan şəbəkəyə daxil olan narkokuryerlər həmin yerlərin şəklini çəkib WhatsApp ani mesajlaşma sistemi ilə dəstə başçılarına göndəriblər. Qeyd olunub ki, mütəşəkkil dəstəyə daxil olan və saxlanılan şəbəkə üzvləri öz aralarında gizliyi saxlamaq və polis əməkdaşlarının diqqətindən yayılmaq üçün real həyatda bir-birləri ilə ünsiyyətdə olmayıblar. Ancaq sosial şəbəkələrdə əlaqə saxlayan dəstə üzvlərinin hər birinin özünə məxsus kod adları da olub. Saxlanılan 27 nəfərdən ibarət şəbəkənin 7 üzvü qadındır. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi daha bir qanun pozuntusunun qarşısını alıb. Belə ki, agentliyin mütəxəssisləri tərəfindən Şəmkir rayonu Zəyəm qəsəbəsi vağzal küçəsində vətəndaş tərəfindən müvafiq sənədlər olmadan qeyri-yaşayış obyektinin tikintisinin aparılması faktı aşkar edilib. Göstərilən məsələ ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi tərəfindən həyata keçirilən tədbirlər nəticəsində qanunsuz tikinti işləri dayandırılıb və obyekt nəzarətə götürülüb. Paytaxtda bulvar ərazisində gənc qız qəfildən yerə yıxılıb. Hadisə şahidlərinin sözlərinə görə huşunu itirərək yerə yıxılan xanımın dili qatlanıb. Belə ki, qadının ilkin yardımına polis yetişib. Polis əməkdaşlarının təcili tibbi yardımı sayəsində qızın həyatını xilas etmək mümkün olub. Sosial şəbəkələrdə yarım əsrdən çox yaşı olan Dostluq kinoteatrının sökülməsi və yerində çox mərtəbəli yaşayış binasının tikilməsi ilə bağlı xəbərlər yayılıb. Bakının ən məşhur kinoteatrlarından biri olan Dostluq kinoteatrının bu cür baxımsız olmasının səbəbi nədir? Məsələni əməkdaşımız Elmira Seyfəddin qızı araşdırıb. Dostluq kinoteatrı yeganə olaraq birinci Bakıda geniş ekranlı kinoteatr idi. Əslində bu bina 1952-ci ildə tikilib. Onun müəllifi Azərbaycan memarı M. Aliyev. Təəssüf ki, bilirsiniz, tarix onun adını heç bir mənbələrdə, kitabxanalarda, bilirsiniz, heç bir təəssüf ki, onun sənədlərdə adı yoxdur. Tarixi adı, hətta yerləşdiyi yeri də çoxunun yadından çıxıb. Sovet dövründən Drujba kinoteatrı kimi tanınan, vaxtı ilə paytaxtın ən məşhur kinoteatrlarından biri olan Dostluq kinoteatrının yerini tapmaqda elə özümüzdə çətinlik çəkdi. Qarşısı zibilliyə çevrilmiş baxımsız bina sınıq pəncərələri ilə ağacların arasından bizi qarşıladı. Tarixə şahidlik etmiş bir bina. Bura vaxtı ilə filmlərə baxmaq üçün qarşısında növbələr yaranan Dostluq kinoteatrıdır. Uzun müddətdir tamaşaçı üzünə həsrət qalan teatr binası indi isə sökülmək təhlükəsi ilə üz-üzədir. Binanın sökülməsi xəbərini sosial şəbəkə vasitəsilə ictimailəşdirən memar Elçin Əliyev idi. Onun sözlərinə görə sözü gedən teatr binası Stalin dövrünün abidəsidir. Rəsmi olaraq memarlıq abidəsi deyil və hökumət tərəfindən qorunmur. Mən memaram və mən belə bir hüsusiyyətlər var ki, mən görürəm ki, bina sökülməyə hazırlanır. Məsələn, içərisi boşaldılıb, məsələn, bina baxımsız vəziyyətdə qalıb. Görürük ki, sınıq şüşələr, məsələn, çat vermiş qapılar, divarlar nəyə görə bina belə vəziyyətdə olmalıdır? Bu axı Bakının simvollarından biridir. Məsələ ilə bağlı Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin fikrini öyrənməyə çalışdıq. Əldə etdiyimiz məlumata görə keçmiş kinoteatrın binası bir neçə il əvvəl özəlləşdirilib və xüsusi mülk olduğu üçün dövlət balansında deyil. Eyni zamanda bina sahibi nə bu binanı sökmək, nə də yerində başqa bina tikmək niyyəti ilə komitəyə müraciət edib. Odur ki, rəsmi cavaba əsasən kinoteatrın sökülməsi və yerində çox mərtəbəli yaşayış binasının tikilməsi hələ ki müzakirə mövzusu deyil. Bəs belə simvolik bir adı daşıyan kinoteatra dost əli uzadıb, əvvəlki əzəmətini qaytaran tapılacaqmı? Bunu zaman göstərəcək. Elmira Seyfəddin qızı Bəkir Əşimov, İTV Xəbər. Belə hörmətli tamaşaçılar, xəbərimiz vardan bu saatda sizə çatdıracağımız xəbərlər bunlar idi. İndi səfiri bir neçə dəqiqədən sonra həmkarım Aydın İsmailov davam etdirəcək. Hər vaxtınız xeyir olsun, Aydın. Hər vaxtınız xeyir olsun, Elnarə. Az sonra hansı xəbərləriniz olacaq? Elnarə, saatın tamamında biləcəksiniz ki, terrorçuluqda şübhəli bilinən 13 nəfərdən ibarət ermənilərin məhkəməsi başlayır.
Daha sonra Ermənistanda seçki prosesi de başa çatdı. Bu haqda sujetimiz olacak. Vətən savaşında şehit olan bir hərbçimizin döyüş yolu da İTV Xəbərdə. Bu ve diğer haberler daha sonra etraflı İTV Xəbərin saat 12 buraxılışında olacak. Sizə uğurlar. Sağ olun.